olabileceği üçün artık valideynler ve icma üzvləri təlim tədbirində fiziki iştirak etmək məcburiyyətində olmalı. Ve bu virtual təlim tədbirləri valideynlere uzaqdan əl çatan bir şəkildə iştirak etmək imkanı verir. Həqiqətən də yəni mən bir valideyn olaraq hələ belə deyək, övladım hələ birinci sinifdə oxuyur. Mənim üçün çox yaxşı olardı ki, məsələn, övladım oxuyan məktəbdə bu cür görüşləri bu cür təşkil etsinlər. Yəni siz də məsələn idarə etmə olaraq, belə deyək, müəllim olaraq bu cür görüşlər valideynlərinə, icma üzvləri ilə təşkil eləyə bilərsiniz. Görün sizə nə qədər imkanlar verir ki, bir məkandan öz evinizdə rahat şəkildə, hər kəs öz evində fiziki iştirak məcburiyyəti olmadan, bəzi insanlar var ki, müəyyən qədər məsafə gəlirlər orada iştirak eləmək üçün və yaxud da iş yerlərindən icazə almalı olurlar, bəzən ala da bilmirlər, iştirak eləyə bilmirlər, amma övladları ilə bağlı çox belə deyək və yaxud da hər hansı bir belə deyək, nəsə bir layihə varsa bununla bağlı iştirak eləmək istəyirlər, məlumat almaq istəyirlər. Və sonradan bir çox problemlər yaranır. Zəng edirlər, təkrar məlumat istəyirlər. Yəni ən azından bunun həmin anda sinxron görüş vaxtında iştirak edə bilməyənlər belə sonradan məsələn dünən təlimdə olmayan bu müəllim iştirakçılarımızdan biri kimi rekordinqə baxıb, yəni ətraflı geniş şəkildə məlumat ala bilər. Sway aləti bu bizim favorilərimizdəndir. Çox bəyəndiyimiz alətlərdən biridir. Yəni mütləq məktəbinizlə bağlı bu alətlərdən idarə etmə olaraq məsələn Sway-dən çox yaxşı istifadə edə bilərsiniz. Xəbər bültenləri yaratmaq üçün Sway for Education-dan istifadə etməklə valideynləri məlumatlı saxlaya bilərsiniz. Eyni vaxtda müəllimləri də, öz heyətinizi də təbii ki, valideynlər müəllifin təqdim etdiyi paylaşım linkindən istifadə edərək istənilən cihazda Sway xəbər bülteninə daxil ola bilərlər. Və siz orada əgər Sway-dən istifadə etmişsinizsə, yəni bilirsiniz, orada qrafiklər, fotoşəkillər, videolar, məzmun, sənədlər və s. daxil ola bilər və bu həm daha əl çatan, həm daha maraqlı, həm daha belə deyək, geniş məzmunlu. Yəni etiraf edək ki, bəzi burada imkanlar var ki, heç canlı görüş vaxtı biz bunları yəni etmirik. Hansı valideynlə, məsələn, valideyn icrası zamanı və yaxud da hansı pedaqoji şura zamanı belə deyək, istifadə etmişsiniz, bir təqdimat hazırlayasınız, yəni onlara önəmli olduqlarını hiss elətdirmək üçün valideynlərə hər bir, məsələn, uşaqla bağlı, onun reytingi ilə bağlı, onun, belə deyək, təhsildə formativ fəaliyyəti ilə bağlı bir nəsə hazırlayıb valideynlərə məlumat verəsiniz bununla bağlı və yaxud da digər məsələlərlə bağlı. Yəni, valideyn də özünü önəmli hiss edər bu. Yəni, bu alətlərdən istifadə etmək və gündəlik bu iş həyatına daxil etmək həqiqətən çox maraqlı olar. Məsələn, pedaqoji şuralar zamanı bir idarə etmə olaraq siz düşünün ki, bir hesabat hazırlamışsınız. Çünki bu pedaqoji heyət, belə deyək, idarə etmənin məktəb rəhbərliyinin hesabatlılıq məsələsi var. Bu şəffaflığı təmin eləmək üçün bu da ayrıca bir mövzudur. Yəni hər bir yəni mövzumuz elədir ki, bir mövzudan mövzu çox genişdir, əhatəlidir. Bu da çox vacib məqamlardan biridir. Bu bizim diqqətimizdə olan məqamlardan biridir ki, yəni hər bir işlə bağlı, yəni mən rəhbərliyəm və mən hesabatı yalnız müəyyən qurumlara verməliyəm. Fikri mən yəni təbii ki mən razılaşa bilmirəm. Yəqin ki mənim kimi düşünürsüz, siz də bəziləriniz mənim kimi düşünürsünüz ki, tək mən hansı quruma tabe olmalıyam, ora hesabat verməliyəm. Deyə bir şey yoxdur. Yəni siz öz heyətinizə bir hesabat hazırlayın. Pedaqoji görüşlər zamanı bir hesabat hazırlayın. Yəni son bir məsələn o son pedaqoji şuradan bu vaxta qədər, cari pedaqoji şuranın vaxtına qədər nə etmisiniz, hansı fəaliyyətiniz olub, belə deyək, hansı layihələrdə iştirak eləmisiniz, bunun nəticəsi necə olub və yaxud da bir büdcəniz varsa, bu büdcədə çox yaxşı olar. Mən məsələn özümü bir müəllim kimi düşünürəm və bir pedaqoji şurada oturmuşam və rəhbərlik sənə hesabat verir ki, biz belə deyək,
Bir necə bu vəsaiti xərcləmişik, necə layihə hazırlamışıq. Həqiqətən də bu cür görüşləri təşkil edən zaman daha həm məhsuldar olur bu görüşlər, həm də artıq bu 21-ci əsrdə insanlar fərqli düşünürlər və inan ki, insanlar bunları daha çox bir-birlərindən ayıra bilirlər. Çünki bizim müəllimlərimiz artıq maliyyə savadlılığı ilə bağlı, insan hüquqları ilə bağlı həm yerli, həm xarici təcrübə qazanırlar, bir çox təlimlərə qoşulurlar və niyə də biz bu mühiti, niyə də biz bu şeyləri məktəblərimizdə yaratmayaq? Nəsə bir şeyi etmək üçün məktəbdə biz bunu həmişə bizə deyirlərdi və biz də bunu həmişə bu fikirlə mən çox razıyam. Niyə görə biz bununla bağlı bir mütləq ki, bir təlimat gözləməliyik ki, yəni biz təlimat gəldi ki, məsələn, bu belə bir tədbir keçirilsin və yaxud da məlumat gəldi ki, pedaqoji şuranın iclası bu formatda keçirilsin. Pedaqoji şuranın iclası zamanı Microsoft-un filan aləti istifadə olunsun. Yəni, heç də hər bir işdə biz bu təlimata bağlı işimizi görməli deyilik. Yəni, biz məktəbimizdə nəyi bilirik? Məsələn, Microsoft bizə bu qədər alətlər verir, bu qədər imkanlar verir və yaxud da biz icma ilə tərəfdaşlıq məsələsinə baxdıq. Yəni, məktəbin fəaliyyəti üçün, məktəbin öz belə deyək, heyətinizi idarə edən zaman mütləq bunlardan istifadə edin. İnan ki, bu işinizə bir səmərə qatmış olacaq. Sizin belə deyək, rəhbər kimi daha belə deyək, müasir rəhbər olduğunuzu göstərəcək. Rəqəmsal bacarıqlarınızın nə dərəcədə yaxşı olduğunu göstərəcək. Yəni, siz bunu oturub hər bir şeyi özünüz hazırlamalısınız və yaxud etməlisiniz. Ola bilər ki, siz müəyyən şəxslərdən kömək istəyərsiniz. Amma siz bir günün içində də bunu oturub hazırlamaq təbii ki, çətin olacaq. Hər bir iş bitən zaman ən yaxşı bunun üsulu budur. Məsələn, bir layihəni bitirdiniz və yaxud da bir iş bitirdiniz. Bu dərhal onun üçün bir hesabatı vardır. Yəni, onu hazırlayın və pedaqoji şuranın vaxtına qədər bu hesabat artıq belə deyək, üst-üstə təqdimatlar gələn zaman yekun bir təqdimat ortaya çıxmış olacaq. Yəni, yəqin fikir vermişsiniz, nazirimiz çıxış eləyən zaman daim ekranda bunlar vizual şəkildə göstərilir. Siz həm də bunu qavramaq çox asandır. Yenə də deyirəm, şifahi deyilən nələrsə, belə deyək də, bir müddətdən sonra, artıq bir neçə dəqiqədən sonra, artıq insanlar siz nə danışırsınız, onlar sizə eşitmirlər. Sadəcə sizə baxırlar və sizi eşitmirlər. Mütləq bunun bir vizual görüntüsü olsun. Bəlkə də ola bilər ki, siz pedaqoji şuranı məsələn elə bir vaxtda keçirmişsiniz və bəzi insan 5 saat, 6 saat ardıcıl dərsdən sonra gəlib oturub orada iştirak edir. Siz düşünün ki, o nə dərəcədə onun orada iştirakı, yəni o dünənki o təşkilatda var olma, var olmama məsələsinə bənzəyir. Yəni orada da sadəcə orada var deyil, yəni yoxdur orada, yox kimi bir şeydir. Yəni, bu cürdür. Yəni, belə deyək, məqsədimiz təkcə insanları ora cəlb etmək deyil. Yəni, mən bugün bir rəhbər heyətəm, müdürəm və yaxud da direktor maviniyəm. Mən bugün bu hesabatı verdim və işimi bitmiş hesab edirəm. Bir təqdimat hazırladım və yaxud da hazırlamadım, mən bunu şifahi şəkildə çatdırdım. Pedaqoji şurada müəyyən sayda insanlar iştirak elədilər, müəyyən sayda bəzən insanlar səs verirlər. Çox vaxt mən bunu sorğular vaxtı görürəm. Mən də bir vaxtlar ki, sorğuları cavablandıran zaman həmişə yüksək reytingdə yüksək nəticə onlara tıklayıb keçməyə çalışmışam. Amma bu sorğular bizim həyatımızı necə dəyişir? Yəni, biz bu sorğulardan yenə də deyirəm, bu idarə etmə məsələsi elə bir məsələdir ki, yəni, bunların hər biri həssas məqamlardır və bizim həqiqətən boşluq gördüyüm məqamlardır ki, hər birini vurgulamağa çalışıram. Yəni, bu sorğu keçirdirir mi ümumiyyətlə? Biz universal screeninglərlə bağlı danışdıq bu psixologiya məsələsində. Biz şagirdlərin məktəblərdə bu psixologiya məsələsində biz idarə etməklə bağlı bu məsələləri müzakirə edəndə intihar halları ilə və s. Biz orada danışırdıq ki, şagirdlərin universal 3 aydan bir screening etmək lazımdır. Olan psixoloji durumlarını biz müəyyən etmək üçün. Amma biz bunu heyətimizə də, belə deyək, heyətimiz üçün də etsək,
Yani hiç düşünmüşsünüz mü? Onların belə deyək, vəziyyətlərini daim nəzarət altında saxlasa, okey, mən indi bilirəm siz düşünürsünüz ki, və imkan, yəni indi mən sizə yəni, əlaqə quran zaman və siz mənə belə bir irad tuta bilərsiniz ki, haqlı olaraq ki, bizim buna, yəni bu qədər şey deyirsiniz, yəni bizim bunu etməyə vaxtımız çatarmı ki, biz bu qədər işin içərisində bir də bunları etməliyik. Mən sizə bununla bağlı bir tövsiyə vermək istəyirəm. İnanın ki, bu işləri rutin halına gətirəndə, yəni çətini birinci dəfə başlayandadır. Yəni birinci dəfə başlayın və ondan sonra bu ki rutin vəziyyətinə gələcək, bu sizin üçün də asan olacaq.